Türkiyə boğazları Rusiya gəmiləri üçün bağladı. Güclü dəstəyə görə dostum Canan Erdoğana və Türkiyə xalqına təşəkkür edirəm. Rusiya hərbi gəmilərinin Qara dənizə keçməsinə qadağa qoyulması və Ukraynaya əhəmiyyətli hərbi və humanitar dəstək bugün son dərəcə vacibdir. Bunu Ukrayna Prezidenti Vladimir Zelenski Twitter səhifəsində yazıb. Ukrayna xalqı bunu heç vaxt unutmayacaq deyə Zelenski əlavə edib.